Rəhim Qaziyev Bakıya gələndən sonra baxıb ki, bunlar belə nəsə o cəmaat belə buna. Yəni o zamandan o işin o kələfin ucu oralarda qarışdırılıb. Bax, diqqətlə qulaq asın. Rəhim Qaziyev gedib, orada da indi parlamentdə, Rusiyanın parlamentində o vaxtı nədir bu KKÇP zamanında bu nədir demokratiya dəstəyi falan o ayrı şeydir. Amma oradan qayıdıb gələndə baxır ki, buna nəsə ayrı baxırlar. Nə olub, nə olub? Deyir ki, bəs deyirlər ki, sən Ayaz Mütəllibov məktubunu aparıbsan Yeltsinə. Elə. Bunu kim deyib? İsa Qəmbər deyib. O zaman da bəy döymüşlər o Sovet adında bu KKÇP vaxtı. Cəbhəyə hücum edib rəhmətlik bəyi də döymüşdülər. Yəni möhkəm də döymüşlər evdə. Bu İsa bəyin də başına döndüyüm belə bir şakir olub. Bəy bir yana gedən kimi gedib bəyin yerində oturarmış. Ondan sonra prezidentliyə orada doldu, səlahiyyətlər incir elədi. Elə gələn kimi birinci Ali Sovetin qapısından çıxma, içəri girməmiş kabinetinə. Gəlib də otururdu prezidentin otağında. İndi o biraz ayrı şeydir ama burada önemli olan nədir? Bu indi deyirlər ya, bir şeylə demirlər. Bəli, başına pistolet direnen adamlar olub. O birisini də deyəcəm. Rast ki, belə qaşınırsınız. Mən sizə deyəcəm nə var, nə yox. Siz qaşının. Siz qaşındıqca mən bilirəm hardan qan çıxacaq. Dayan hələ. Bəli, deyirlər ki, İsa Qəmbər dedi. Bu da bəyin kabinetində oturub. Orada da bəyin kabineti o vaxtda belə qapının arxasında çəftə, belə taxtadan çəftə olurdu. Belə qapıyı, sürmə kimi qapıyı bağlayırdılar. Rəhim bəy girir bura. İsa Qəmbər tək oturub orada. Çəkir bu nəqanı dilir İsa Qəmbərin alına ki, mən sakim deyib ki, mən pastalyonum. Ya bunu mənə kimsə kim deyib, onu deyəcək, ya da burada səni vuracaq. Bu da ay etmə eləmə, xəyanət falan deyib, nə xəyanət? 1000 dənə rəhim ölə, 100 dənə də İsa Qəmbər ölə. Ondan bu millətə xeyir olar, siz yan olmaz. Və Rəhim Qaziyev sağdır, İsa Qəmbər də sağdır. Görün nəyi danışıram. Axırda nəhayət İsa Qəmbər deyir ki, onda mən saat deyirəm bir şərtlə ki, bu söhbət bəy gəlincə, bəy işə çıxınca heç arada açılmayacaq deyib, buyur. Bu da deyir ki, bəs bunu da mənə bəy deyib, Elçi bəy deyib. Bir daha deyirəm, bunlar ciddi şeylərdir. İsa da ölməyib, Rəhim də ölməyib. İndi Allah rəhmət eləsin, bəy ölüb, bəydən soruşursa bir şey yoxdur. Çıxsınlar ya Rəhim bəy, ya mən nəyi düz demirəm desinlər. Sonra bəy işə çıxan günü gəlirlər, Rəhim bəy kabinetə girəndə, həmin o kabinetə. Hamısı durur, bir çıxır. İsa Qəmbər çıxanda Rəhim deyir ki, İsa sən otur. Bəyə qadir deyir ki, bəy, buna söhbətdir. Deyir, sakim deyib onu. Deyir, İsa deyib. Bəy deyib, bunun üzünə baxdı belə. Biraz da tüfü elədi, dedi ki, belə. Nəysə, belə bir söhbət orada, belə ciddi bir şey olub.